sayılsın, geçsin. Deyir, anı danışdığına qardaş pul yoxdur, biz burada sağlı işləmirik, belə şey olmaz. Deyir, qardaş sən vur, biz olaq da pulumuz yoxdur axı. Deyir, ən yaxşı iki dən vurur. Deyir, qardaş, elə birini də vur. Deyir, niyə? Deyir, sən elə vur, mən deyərəm. Birini də vur, deyir, elə birini də vur, qardaş. Birini də vur, bunu da vurur. Üzün çövür ki, bravo, pulunu vermişəm, düşərsən. Şu ümumiyyətlə şəkillərini xəstəyə səsə deyəməzsə, bizə anlayacaq qazanlayıq. Çox sağ ol. Qasıdım, ən yaxşı lətifə müsahibəsi keçdi. Birini bizim üçün danışın. Anikdot, anikdot. Anikdot, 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 anikdot. İki dənə dəli dəli xanadan qaçır. Bir dəli o birinə deyir ki, sustamışam, gecədək su içək. Deyir ki, sən gel, mən istəmirəm, mənə yerimə də içərsən. Gedir dəli, gedir içir, qayıtır, gülür də. O bir dəli ondan soruşur ki, niyə gülürsən? Bu gülür demir. Deyir, niyə gülürsən? Deyir, öz yerimə təmiz su içdim, sənə yerimə kanalizasiyadır. Fakültə mühəndis, komutu mühəndisliydi. Mən hələ filaziyam, çox yaxşı məktəbdə. Nə qəribə yerdim, mənə yaxaladınız. Deməli, bir kişi deyir ki, yalvarır Allaha. Ay Allah, nə olar? Sən mənə lotereyada bir maşın qismət elə. Yox, bir həftə keçir, heç nə olmur. Sonra ikinci həftə yenə də yalvarır. Ay Allah, sən mənə lotereyada bir maşın qismət elə. Elə maşını istəyirəm ki. Sonra bir həftə də keçir, heç nə olmur, maşın olmur. Sonra yenə də deyir, ay Allah, nə olar, mənə də bir maşın getir. Axırda Allah cavab verir ki, ay kişi, maşın almaq üçün hücumuzə sən bir lotereya al, sonra udarsan. Görünür ki, siz hədəfə tuş olmağı elə də sevmirsiniz. Lakin növbəti sujetimizdə hədəf məhz sizsiniz. Ona görə də diqqətli olun. Mavi ekranda özünüzü görə bilərsiniz. Beləliklə, hədəf rubrikası. Proqramın aparıcısı mən Nicat Nəzərliyəm. Əvvəlcə sizi rubrikamızla tanış etmək istəyirəm. Adından göründüyü kimi, hədəf rubrikasında bizim görə bilmədiyimiz və ya bilərəkdən bir yana yanaşdığımız məsələlərdən danışacaq. Sizə əvvəlcədən məsləhət görürəm ki, çalışın, hədəf olmayın. Bugünkü çəkilişimizdə isə bizim kameralarımızın hədəfi bizim qələm əhlidir. Yəqin hamınıza tanış gəlir. Hər gün əyləşdiyimiz yazı stollarıdır. Diqqətlə baxın. Yazı stollarından çox xatirə dəftərini, rəsim tablolarını, telefon dəftərçəsini xatırladan bu stollar bizim qələm əhlinin beyin məhsuludur. Gördüyünüz bu kadrları 505 və 504-cü otaqlarda lentə almışıq. İlk dəfə bu rəsimləri və yazıları görəndə min illərlə tarixi olan Qobustan tarixi abidələrini xatırlayırsan. Məsələ burasındadır ki, min illər bundan əvvəl insanların yazmaq üçün nə qələmi, nə də dəftəri var idi. Və ən əsası isə insan şuuru və mədəniyyəti indiki qədər inkişaf etməmişdi. Qoy qələm əhli bizdən inciməsin. Yeri gəlmişkən, yazı müəlliflərinə məşhur dramaturq Cəlil Məmmədquzadənin Saqqallı Uşaq hekayəsini oxumalarını məsləhət görürük. Nicat Nəzərli, Samir Mirzəliyev, Xəzər TV. Kimi bu yaxınlarda daha dəqiq desək, dekabr ayının 26-sında deməli, əsasən sizin təşkilatçılığınızla Tələbə Məclisinin və Xəzər Xəbər Jurnalının köməkliyi ilə yeni bir tədbir planlaşdırılıb. İstəyirdik ki, bu barədə məlumat verəsiniz, biraz ətraflı. Bəli, doğrudan da belədir. Dekabr ayının 26-sı, 17.00-da Məltəm restoranında biz yeni il şənliyi keçirmək planlaşdırırıq. Bayramda, yəni şənlikdə bir çox şeylər gözləyir sizləri. DJ-lar, Azəri Stardan qonaqlarımız olacaq, yəni oxuyacaqlar. Xəzərin ansamblindən rəqslər olacaq. Tələbələr də iştirak edəcəklər, oxuyacaqlar, rəqslər olacaq. Şov proqramlar, viktorinalar, oyunlar keçiriləcək və bir çox sürprizlərimiz var. Gecənin sonunda xüsusi sürprizimiz var, bu sürpriz olaraq da qalsın.
Vaxt sona çatır. Növbəti verilişimizdə yenidən görüşmək ümidi ilə sizlə sağollaşırıq. Və sonda musiqi dəqiqələri. Thank you.
Xəzərlilər. Xəzər TV yenidən maraqlı və rəngərəng rubrikaları ilə efirdədir. Bu dəfəki görüşümüz həm də əlamətdar bir gündə, yeni 2005-ci il ərəfəsindədir. Bu münasibətlə Xəzər TV hamınızı ürəkdən təbrik edir, sizlərə bol-bol sevinç, xoşbəxtlik, dərslərinizdə müvəffəqiyyət arzu edir. Bugün 2005-ci ilin astanasından 2004-cü ilə boylanırıq. Cəsarətlə deyə bilərik ki, 2004-cü ildə çox uğurlar, nailiyyətlər əldə etmişik. Bunu nəzərə alaraq, müəllimlər və tələbələr arasında sorğu da keçirmişik. Qarşımıza gələn yeni il sizi bayramla təbrik edirəm. 2004-cü il sizin üçün nə ilə yadda qalıb? Deməli, 2004-cü ildə universitet həyatında bir çox nailiyyətlər əldə etmişəm. Deməli, bir neçə dənə sertifikat, həm də bizim hörmətli dekanımız Cabir Xəlilovun mənə layiq buyurduğu honor list. 6-cı dəfə honor list aldım. İtirdiyiniz çox oldu, yoxsa qazandığınız? Belə bir məsəl var, deyir ki, Allah da Allah bir tərəfdən verəndə bir tərəfdən alır. Hər halda qazandığımız çox olar. Və bundan ötürü də Allahımdan razıyam. 2004-cü sizin üçün nə ilə yadda qalıb? Buyur. Maşın almışam, başlar. Necə maşın almışam, instruktoram. İfşo. İtirdiyiniz çoxdur, yoxsa qazandığınız? Qazandığım. Yaxşı, yeni il münasibətlə kimi təbrik eləmək istəyərdiniz? Tüm Xəzər Universitetində oxuyan qızları hamısını, deyil mi? Mən etibarı təbrik eləmək istəyərdim, bugün ad gündə onu. Ekskluziv Nana xanımı, ekskluziv olaraq. Yalnız Nana xanımı, bir də bütün Xəzəri, mənimlərini. Birinci yerdə Nana xanımı. Gəlin hamımız bir yerdə etibar üçün Happy Birthday to you, bu gün onun ad gündə. Happy Birthday to you, Happy Birthday to you. Salam. Qarşımıza gələn yeni bayram mübarək. 2004-cü sizin üçün nə ilə yadda qalır? Bədbəxtlik. Yaxşı. Sırım oldu. Bəli. Yeni il münasibətlə kimi təbrik etmək istəyərdin? Nərgiz xanımı, sizi, ailəm əlbəttə, bütün dünya azərbaycanlılarını, o cümlədən 2005-ci ildə hamıya uzun ömür, can sağlığı işlərinə müvəffəqiyyətlər arzulayıram. Happy New Year! 2004-cü il sizin üçün nə ilə yadda qalıb? 2004-cü il... Nəinki 2004-cü il? Bu universitetdə oxuduğum bütün il ərzində nə baş veribsə, hamısı yadda qalan olacaq, mənə gəlir. Bir də bu 2004-cü ildə mən demək olan çox uğurlarımın olub. Yəni ki, qazandığım çox olub. Demək olar, itirdiyim heç yadımda deyil. Yeni il münasibətlə kimi təbrik eləmək istəyərdiniz? Yeni il münasibəti ilə xüsusən Azərbaycan xalqını, valideynlərimi, qohumlarımı, mən İstəyən, istəməyən bütün canlar hamısını təbrik eləmək istəyirdim. Belə. Qarşımıza gələn yeni il bayramınızı mübarək. 2004-cü il sizin üçün nə ilə yadda qaldı? Əvvəla icazə verin. Mən də sizin yeni ilinizi təbrik eləyim. Və yeni ildə sizin hamınıza, yaradıcı qrupunuza böyük müvəffəqiyyətlər arzu edəyim. 2004-cü il mən deyərdim ki, Xəzər Universitəsi üçün olduqca əlamətdar bir il olmuşdur. Mən öz fəaliyyətimi bilavasitə Xəzər Universitəsi ilə bağladığım üçün və mənim üçün əlamətdar olan bir hadisəni mən Xəzərə ünvanlandırıram. Yəni, Xəzərin əlamətdar hadisəsi eyni zamanda mənim üçün də əlamətdar hadisədir. Yeni il münasibətlə kimi təbrik eləmək istəyərdiniz? Valla, mənsubiyyətindən, mənə qarşı münasibətindən asılı olmayaraq, hamını. 2004-cü il sizin üçün nə ilə yadda qalıb? Я познакомилась с интересными людьми. У меня много друзей и было, а теперь еще больше. Самое главное, по-моему, это богатство в жизни. Чем больше у тебя интересных друзей, знакомых,
близких тебе людей, тем жизнь интереснее, по-моему, так. Kazandığınız çok oldu, yoksa itildiğiniz? Потерь больше. Но предпочитаю об этом не думать. Yeni il münasibetle kimi tebriklemek isterdiniz? Весь Хазар. Всех студентов, всех педагогов, чтобы все были счастливы, все были здоровы, чтобы ничего не теряли в жизни, только находили, приобретали. Чтобы все были здоровые, богатые и веселые. Пожалуйста. Artık 2004-cü ili başa vurmuşuq, 2005-ci ilin axtarmasında. Sizin için 2004-cü il nəyini yadda qaldı, hansı əlamətlər hadisə ilə Xəzər Universitetində? Xəzər Universitetində mənə əlamətlər gün kimi mövzu universitetini qutardı. Bağla, bağla, gəl. Mən istəyərim 2004-cü il mənim üçün çox gözəl keçdi. Və düşünürəm ki, dünənlə keçirdiyimiz bayram da mənim üçün ən əlamətli günlərdən biri sayılır. Kimləri təbrik eləmək istəyirsiniz? Yəni, Xəzər Universitetinin tələbələrini, müəllimlərini, valideynlərimi, yaxın dostlarımı, yaxın adamlarımı təbrik edirəm. Ən əlamətli hadisə mənim 4-cü audiovizual festivalda iştirak etməm oldu, demək olar ki, oldu. Və dünənki New York Party. Ümumiyyətlə, necə hesab eləmək olar? Sizin itirdikləriniz çoxdur, qazandıqlarınız 2004-cü ildə. Bəlkə ki, qazandıqlarım çoxdur. Kimləri təbrik eləmək istəyirsiniz? Burada bütün Xəzər Universitetinin tələbələrini və müəllim heyətini təbrik etmək istərdim. Çox sağ olun. Mən hər tələbəyə deyirəm ki, gələn ildə siz ən yaxşı qiymətləri alarsınız. Və bir dənə də stres olmasın. İtirdiyiniz çoxdur, yoxsa qazandığınız? Ruçən deyirlər, всё, что делаете, делается к лучше. С Новым годом, всего вам хорошего. Yeni iliniz mübarək olsun, sizə təbrik edirəm, yeni il 2005. Və səhsaqda qarşı deyirəm. Mən də öz növbəmdə sizi və bütün azərbaycanlıları qarşıdan gələn bayramlarımız münasibətindən təbrik edirəm. O şiqaldı 2004-cü il mənim həyatımda hansı izlərlə qalıb, mən bu ili həmişə məmnuniyyətlə xatırlayacağım. Çünki 2004-cü il mənim elm həyatımda çox uğurlu olub. Və bu il mən alim adını qazanmışam. Elə bu günlərdə o diplomu mənə təqdim elədilər. Hörmətli Xəzərlilər, növbədə universitet xəbərlərdir. Bildiyimiz kimi, artıq tələbə məclisində seçkilər sona çatdı. Seçki komissiyasından aldığımız məlumata görə, tələbələrin böyük əksəriyyətinin etimadını doğrultaraq, Mühəndislik və Tədbiqi Elmlər Fakültəsinin ikinci kurs tələbəsi Teymur Əzimov tələbə məclisində prezident seçilmişdir. Ümid edirəm ki, tələbə məclisi tələbələrin istəklərinə uyğun fəaliyyət göstərəcək və mənə səs vermiş tələbələrin ümidlərini doğrultmağa çalışacağım. Fürsətdən istifadə edərək, qarşıdan gələn 31 dekabr Dünya Azərbaycanlıların Həmrəyliyi günü münasibəti ilə və Yeni İl Bayramı münasibəti ilə bütün Xəzər Universitetinin müəllimlərini və tələbələrini səmimi qəlbdən təbrik edirəm. Onlara can sağlığı və işlərində uğurlar arzulayıram. Qoy Azərbaycanlı olduğum üçün həmişə fəxr edək və Azərbaycanın adını uca tutaq. Bu günlərdə baş verən faciəli hadisəni Xəzər Universitesi dərin kədər hissi ilə qarşıladı. Universitetin tibb fakültəsinin birinci kurs tələbəsi Rəşad Bayramov faciəli şəkildə qaz sızmasından baş verən yanğın nəticəsində kiraya qaldığı mənzilində vəfat etmişdir. Bayramov Rəşad Afətoğlu 1985-ci ildə Azqabıl rayonunda anadan olmuşdur. 2004-cü ildə Xəzər Universitetinin tibb fakültəsinə daxil olub. Dekabr ayının 20-sində axşam kiraya qaldığı mənzildə qaz sızması nəticəsində baş verən yanğın zamanı faciəvi şəkildə vəfat etmişdir. Rəşadın vəfatını universitetin müəllim və tələbələri böyük kədər hissi ilə qarşıladı. Artıq bu Xəzər TV-nin 4-cü yayımıdır.
Hər bir proqramımızdan sonra sizdən aldığımız təkliflər, iradlar, yeni-yeni ideyalar getdikcə daha maraqlı verilişlər və rubrikalar yaradır. Bu dəfəki yeni rubrikamızın adı isə Vətən Var rubrikasıdır. Dünyada elə bir məfhum, elə bir anlayış yoxdur ki, vətən kəlməsi qədər ruh coşduran, vətən sözü qədər qəlb oxşayan olsun. Vətən doğulduğumuz yer, boya başı çatdığımız ana torpaqdır. Vətən bizə ulularımızdan yadigar qalıb. Ona görə də vətən müqəddəsdir. Vətən elə məhz buradır. Vətən sevgisi insanla birlikdə doğulur. Bu, Tanrının insanlara bəxş etdiyi ən ali keyfiyyətlərdən biridir, vətənpərvərlik hissi. Təəssüf ki, hal-hazırda torpaqlarımızın 20%-dən çoxu düşmən tapdağı altındadır. Əziz tələbələr, Vətən Var rubrikasını yaratmaqda məqsədimiz sizin vətən sevginizi, vətənpərvərlik hisslərinizi üzə çıxarmaqdır. Ona görə də rubrikamızın ilk çəkilişini tələbələrin vətən haqqında fikirlərinə həsr etmişik. Mənim könlüm ağlayar, ağlayanla birlikdə Qarabağda qaralar bağlayanla birlikdə 70 illik yaşını silə bilmir Qarabağ Azadlıq gəldi, Bakı gülə bilmir Qarabağ Dünya duysun bu səsi, bu səs hər gün səsidir Peyğəmbərin öydüyü nəci bir gün səsidir Vətən sizin üçün nədir? Vətən mənim üçün hər şeydir, doğulduğum yer, yaşadığım, böyüdüyüm yerdir Vətən, mənim vətəndə, ana, vətən, vətən deyəndə birinci ana yada düşür Son torpaqlarımız yada düşür Sizcə vətən hardan başlayır? Doğulduğun yerdən. Vətən sizin üçün nədir? Böyüyüb başa çatdığım torpaq. Sizcə vətən hardan başlayır? Azərbaycan sərhədinin başlandığı yerdən. Vətən sizin üçün nədir? Vətən mənim üçün hər şey. Sizcə vətən hardan başlayır? Vətən Azərbaycandan başlayır. Vətən sizin üçün nədir? Vətən birinci növbədə yaşadığın yer, sənə əzizatlardan qalmış yadigar. Sizcə vətən haradan başlayır? Vətən hələ olduğun yerdən başlayır, vətənə sevgidən başlayır. Vətən sizin üçün nədir? Vətən ümumiyyətlə, yəni ki, bütün insandan, yəni ki, doğulduğu yer olan vətəndir. Vətən mənim üçün anadır, vətən bizim tariximizdir, vətən bizim elimizdir. Yəni ki, hər bir insan üçün vətən müqəddəsdir. Ana kimi müqəddəsdir və vətəndə bu həyatı var. Əzizim vətən yaxşı, geyməyə kətən yaxşı, gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Sizcə vətən nədir? Vətən anadır. Vətən sizin üçün haradan da başlayır? Birincisi, vətənimiz Azərbaycandır. Vətən doğulduğum yerdən başlayır. Vətən sizin üçün nədir? Vətən bizim üçün, vətən dedikdə ana nəzərdə tutur. Yəni, bizim iki anamız var. Biri vətəndir, biri də öz doğma anamızdır. Heç birini bir-birindən ayırmaq olmaz. Vətən dedikdə biz bütün Azərbaycanı nəzərdə tuturuq. Öz vətənimiz, yurdumuz və bir də ki, düşmən torpaq altında olan, əyəq altında olan vətənimiz, Qarabağımızı nəzərdə tuturuq. Vətən sizin üçün nədir? Vətən mənim üçün hər bir şeydir. Sizcə vətən haradan başlayır? Məncə vətən insan elə ailəsindən başlayır. Vətən mənim üçün vətəndir. Çünki əgər vətənin yanında biz ana vətən deyiriksə, vətənə tərif vermək biraz çətin məsələdir. Yəni insan dünyaya göz açan gündən anasını necə sevirsə, dünyaya göz açsan gündən beşiyini və vətəni də elə sevir. Yəni, bizim üçün vətən beşikdən başlayır, geniş mənada torpaqda qutarır. Ona görə vətən mənim üçün tərifi veriləsi mümkün olmayan bir məfhumdur. Növbədə olan rubrikamızı sizə təqdim etməzdən əvvəl nəzərinizə çatdırım ki, bu rubrikada söhbət yuxudan gedir. Odur ki, çalışın, ayıq olun. Beləliklə qarşılayın. Hədəf rubrikası. Salam. Efirdə hədəf rubrikasıdır. Proqramın aparıcısı həmişəki kimi mən Nizat Nəzərliyəm. Rubrikamızın bu dəfəki hədəfi yuxudur. Daha doğrusu, yatmaqdır. Elə başa düşməyin ki, mən yatmağın əleyhinəyəm. Əsla yox. Yatmaq da yemək, içmək, əylənmək kimi insanın daxili tələbatlarından biridir. Amma baxır, harada yatırsan da. Keçək əsas mətləbə. Vermərəm. Yox.
Vermirəm. Ay başım axıyır. Bayraq olsun. Bismillah, bismillah. Sənə nə oldu ay bala? Nənə. Can nənə. Burada qan yoxdur ki. Adı nə qan, nə bu nə? Güllə yeri. Adı nə güllə yeri? Bu nə danışır? Bismillah, bismillah, bismillah. Allah nələt edirsin şeytana. Bismillah, bismillah. Neydin sən ay nənə? Başıma avazat gəlmiyib ki. Elə bas, nənə qurba. Qadaların canıma. De görüm yuxuva nə girmişdi. Adam yatdıqca yatmaq istəyir. Yuxu gözəl şeydir. Gözəl olduğu qədər də qorxuludur. Odur ki, gərək yatmağın da təhərini biləsən. Sizə deyim ki, dərsdə yatmağın ayrı ləzzəti var, ha. Bunu hər gün mühazirələrdə, seminarlarda yatan tələbələr deyirlər. Hər yuxunun bir yozumu var. Yuxular bizim aqibətimizdir. Küçədə yatan sərxoşun, sükan arxasında yatan sürücünün, posta yatan əskərin aqibəti yaxşı olmadığı kimi, dərsdə yatan tələbələrin də aqibəti yaxşı olmur. Dərsdə gördüyünüz yuxuların nə qədər maraqlı olub-olmadığını bilmirəm, amma onu bilirəm ki, yuxudan ayılandan sonra hər şey həqiqət olur. Adətən belə yatan tələbələrin yuxusu ayının qış yuxusuna oxşuyur. İmtahanda da yuxuda gördüklərini danışsan, nə vardı ki? Odur ki, çalışın, ayıq olun. Nicat Nəzərli, Samir Mirzəliyev, Xəzər TV. Əziz Xəzərlilər, bizə ayrılan bugünkü vaxtımız sona çatmaq üzrədir. Odur ki, sizinlə gələn verilişlərimizdə görüşmək ümidi ilə ayrılırıq. Sağ olun, salamat qalın. Əvvəlcə sizi qarşıdan gələn 31
Azərbaycan, Dünya Azərbaycanlarının həmrəylik günü və yeni il münasibəti ilə təbrik edirik. Artıq 2005-ci ilin astanasından 2004-cü ilə boylanırıq. Bilmək istəyirdik ki, sizin üçün, ümumiyyətlə cəsarətlə deyə bilərik ki, bu illər ərzində xeyli uğurlar, nailiyyətlər əldə etmişik Xəzər Universitetində. Sizin üçün ən əlamətdar hadisə 2004-cü ildə necə yadda qalıb? Valla, mən 2004-cü il Xəzər üçün bir doğrudan görünən bir irəliləyiş ili olub, əvvəlkilərdən fərqi olubdur. Mən ola bilər bir hadisəni, təkcə bir hadisəni ayırmaqda çətinlik çəkərəm, amma deyə bilərəm ki, bir neçə mühüm işlər nələr olubdur. Məsələn, onlardan biri budur ki,